Tamam Atik Bey. Şimdi inşallah hara gedirik. İnşallah görə eriş gəlsə, gəlib çıxsa gedəcəyik. Deməli Qazaq, Gürcüstan, Tiflis, Batumi. Batumi. Sağ ol, bir dənə çıxıb Gürcüstana görə çatdıq. Hə. Sağ ol, onlardan mən rəisdən icazə almışam ki, gedirəm. Rəis məni burada görsün. Çatmır. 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 Sağ ol, ucuz çıxıb çatmır. Hemşəri gözlədik. İndi gedirik çəyə. Görürsən, orada da qalabız ona. Maşınımızı fondu bak elədik. 30 manata fondu bak elədik. 551 kilometr görsənib gedə bilərik. Görək, hara kimi gedirik. Hemşəri gəlsin. Gələcəyik. Türkiyə. Şəxsi söhbətlərim var. Burada indim. Bunu da ayaq çəkdim maşını eləsin. Gəlir bu da. Fox Kuba, Asamu Sala. Çıxdıq ha. Axır ki Elşən gəldi. Hamı Elşən deyil, amma biz Elişdik. Biz Elişdik. Yolumuza gedirik. Bakını çıxırıq. Saatı 110 km-dən gedirik. Onu göstərdim. Gözəlməzdir. Evdə bilsən ki, 100-dən gedirik. Yol 110-luq. Yol 110-luq yoldur ha. Amma mamam deyir ki, 60-da yukarı qalxmıyor. Nişat olma yerdə çəkilişlər edəcəyik. Səbədə qalın bəyəri. Like edin. Like من و تو بی من و تو جم شدیم از سر Thank you.
Bəllərim, burada bir yedə arxa küçədə qaldıq. Otağın biri 50 var idi. Qiymətlərin bir yolu adam başı. Adam başı. Üstü şeylər nəsə? Hə, adam başı idi, adam başı qaldıq. Yəni ki, otağa 200 lari pul verdik. Dönər zad yedik elədik. Dönərdə 60 lari pulumuz çıxdı. İndə zavtrak eləyək yer atladıq. Mərkəz maydan denilən yerdəyik. Səhər-səhər, sadəcə saat 8-də atdılar deyirək. Çubuq həqiqətdir, çubuq həmişə olsun. Gedirik indi, görək, zavtrak eləməyə bir yer var, onu axtardım. Sağlam ol. Geçəmədim, ol məhsəsində. Ailə bilirsiniz. Maşınımız burada parkovkada. Restoran var, ha, restoran. Mən də orada olaraq. Aşağıda həm də şey var. Eləyəli kütəsi var. Gələk, olsun, kütəsi gəzirik də. Hop, hop, davam et. Gözlərin gələk.
Bizden bana kal. Plakat gelir.
Bura lapsan aldı, Quba şey var ne? İdeal çay. O tərəf də elə bir. Bunlar da bozu kimi sürdü yalnızı. Sağa gələcəyik. Ha, sağda yol yoxdur da var. Buraya yok, sağa hara gelsin. Ha, düz gel, hara gelsin. Dedim dur, dur. Batı mı? Burada ne var son? Sen de daha da var. Yok, Bahadur seçen var. Söhbətleri bilsin. Apartmanda bitti. Opa. Dəcəl. Azərbaycanlı olanı. Nədir? Deyir, çöl nə olur oran? Nə var? Deyir, deyir. Deyir, qardaşların nömrəsini alardı, Bahadur. Qaydanda görüşərdin. Yox, nə zəng elədik? Beyməsən ha? Fatma gedir, gözə gəlirlər. Gözə gəlir. Hardasan? Hardasan? Tokeşlə gəlirlər. Bahadurla görüşdüm, artıq da öpüşdü görüşdüm. Yox, yox, məndən görüşdüm, onunla öpüşdü. Burak vardı. Kakaş, Burak. Burak mı bilinir de o? Evet, Ferdin kakası da. Bir yerde bağırdı çöken belirdi. Jiz varam Burak. Ama yok ya. Ağabey. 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 Thank you.
çekerim. Eşli araba çekerim. Başını adetini saklamışım. Bu arada da şeydi, 178 çöpeti at kaldım. Fatıma. Eşya arası bir şeye geldi. Ameliyatı geldi.
Neyse geldi, biz Batum'un taptık. Ama Putin'in kenar yoluna gelmişi hele bilip Batum'u görmedi. Burada Batum'du. Batum'u Yerli malası, teribetine kalsın. Ha?